30 ilin ağaçlarıdır. Bax bu o da, bu da, bu yığıblar, elə kəsib, yığıb, oradan da o torpaqları da töküblər, bunun üstünə basdırıblar. Gedir. Qonşu qonşu olsa keçəl qısərə gedər. Amma Elqani Məmmədovun qonşusu o qonşulardan deyil. Elqani bəy deyir ki, qonşusu Əbdulqadir badamdartda özünə ev tikdirərkən onun həyatına ciddi ziyan vurub. Hasarını ölçürüb 30 illik ağaclarını kəssirib. 14000 manat dəyərində maddi ziyan vurub. Mən Madanlar kəsəbə sakiniyəm. Mənim şikayətim bu gün Nərmanov rayon polis idarəsinin zabiti, polis polkovnik leytenantı Cəhru Məmmədovdan onun bacısı oğlanları Rəşad və Əlir, eyni zamanda digər qonşumuz Əfqanıstan milliyyətli Abdulqadir dəndir. Və Abdulqadirin bağbanı Məhəmməd. 2018-ci ildə bunlar bu hasarı tikən zamanı mənə ə, çox zərər vurublar və eyni zamanda özündən çıxan torpaqları töküblər bax Görürsüz bu sahəyə ə, o ə, hasarın özünü tikən zamanı da orada da ə, ə, digər qonşu Kamilin hasarını uçurduqlar. Baxırsınız, 11 metr enində hasarı, hündürlüyü 4 metr sahə uçub tökülüb məhəmirəzimi. Eyni zamanda bu tərəfdə Kamailə xanım, digər qonşumuz onun da plaşatkasını uçurduqlar və hasarını uçururluqlar. Və mən ə, bunların barəsində şikayət ə, bildirəndə Bunlar deyiblər. O zaman sən şikayət edib işimizi dayandırırsansa, biz sənin nə həyatını, nə bacavını heç yaran düzəldən deyilik. Və mən dərhal müraciət etmişəm Ekologiya və Təbii Sərvətlər Nazirliyinə. Ekologiya və Təbii Sərvətlər Naziri nümayəndələri gəlib aşkar ediblər ki, mənim 22 ədəd ağacımı burada məhv eləyiblər, zədəliyiblər. Ağaclar da orada həyatın baş tərəfindədir. İlqani Məmmədov məsələ ilə bağlı şikayət etmədi, yer qalmayıb. Amma nə hikmətdirsə, bağın sahibi nə nuxusun yəsidirsə, rayon polisi prokurorluğu şikayətə baxmaqdan boyun qaçırır. Elqani bəy deyir ki, nihayet Fuad Ələskərovun köməkcisinin qəbulunda olub şikayətini bildirdikdən sonra qonşusu Əbdülqadir haqqında prokurorluqda iş başladılıb. Amma hələ ki onun da bir nəticəsi yoxdur. Ə demək 2018-ci ilin aprel ayından bugünkü günə qədər 27 ay keçməsinə baxmayaraq mən dəfələrlə hüquq mühafizə orqanlarına və hörmətli prezidentimizə, o cümlədən birinci xanımə, digər e, instansiyalara şikayət etsəm də, lakin bunların arxasında kimlər durmasını mən bilmirəm. E, şikayət e, mənim şikayətim əsasında Fövqələrdi Hallar Nazirliyi gəlir, baxış keçirirlər. Onlar e, deyirlər, bu insanlığa sığmaz belə bir iş olmaz biz onları cəzalandıracağıq. Gedillər yuxarıdan bunlara təsirliklər, təzyiqlər olur. Onun sayəsində bunlar şəkelilər geri. Eyni zamanda mən, eee, Sevayl rayon polis idarəsinin rəis müavini Sadiq Məddətdov özü şəxsən gəlib burada yeridə olub və nəticədə Sadiq Məddətdov da bunlarla bacaramayıb. Yuxarıdan ona təsirlər, təzyiqlər olub və geri çəkiliblər. Mən ə, bizim rayon prokurorunun müavini Orxan Nüriyevin qəbulunda olmuşam. Barələrində cinayət işi aşılanmasını xahiş etmişəm. Lakin Orxan Nuriyev də bunları müdafiə eləyir. Ondan sonra mən olmuşam baş Bakı şəhər prokurorunun məvini Mehman Qocayevin qəbulunda. Mehman Qocayev də bunları arxasında durur və eyni zamanda bunların dediklərini deyir. Biz bunların barəsində cinayət işi qaldıra bilmərik. Son bu ayda, demək, ayın 3-ü iyun tarixində mən getdim Fuad Ələskərovun qəbuluna. Məni qəbul elədi Fuad Ələskərovun məhbəni Qulnar Rəsulova. Qulnar Rəsulova dərhal məvarələrində cinayət işi başlanmasını materialı rədd edib və qərarı dəyişib göndəriblər rayon polis idarəsinə, rayon prokurorluğuna baxmayaraq oradan bugünkü günə qədər ə, hardasa 40 gün keçməsinə, lakin mən Fuad Ələskərovun qəbuluna olmadım. Günnar xanım qəbul etdiyinlə artıq yəqin ki, bunlar da düşünür. Fəalın qəbulla gedə bilmədinsə bu adam yenə işi dayandırıblar və hə hal-hazırda da heç bir nəticə yoxdur. İlqarin Məmmədov düşünür ki, Əbdülqadirin arxasında prezident administrasiyasının nüfuzlu şəxsi dayanır. Ona görə də onun bütün şikayətlərinə imtina məktubları göndərilir. Bunların arxasında ə, mən elə başa düşürəm ə, Durğan şəxs prezident administrasiyasının əməkdaşıdır. Onu bilirsiniz? Adını bilmirəm. Ona görə ki, e, səyf eləmirənsə 1 il bundan öncə həmin insan gəlmişdi Abdulqadirgilin həyatına. Bir dənə demək hərbi çev, formada insan sürücü idi, yanında da həmin birisi oturmuşdu. Onlar məni dəvət elədilər. E, Son görüşdə belə oldu söhbətimiz. Dedi ki, biz bu hasarı, sənin həyat bacanı da düzəldərik. Dedim bəs mənim 14880 manat dövlət aktına əsasən mənə maddi ziyan dəyib. Bunları da ödəmə ödəmə ödədiyiniz şəkildə mən icazə verərəm ki, həyat bacanı da düzəlsin. O hasarı da təkilsin. Eyni zamanda bu hasar bərləşdirilsin. O zaman o insan başını poladı dedi, yox. Onda sizin nə həyatınız, nə də işiniz gedəcək. Amma bu getdikdən sonra Abdulladırın özü məni çəkdi kənara. Dedil qandam, bu adam administrasiya işçisidir. Siz buna ki etiraz ettiniz, heç bir sizin işiniz getməyəcək, şikayətiniz də getməyəcək. Sonda onda xatırladaq ki, kanal olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.